Deməli daxil olursunuz MyGov-a. MyGov-a daxil olduqdan sonra daxil olursunuz xidmətlərə, salırsınız məşğulluq olan hissəyə. Burada salırsınız ən aşağıda əmək müqavilələrinin imzalanması. Müəssisədən gələn imza burada görsənir. Seçirsiniz onu. İmzala. Sima. Sima açılır. Təsdiq edin. Təsdiq edin. Uğurla imzalandı. İmzalandıqdan sonra, yəni bu formada bildiriş gəlməlidir. Hər kəsə uğurlar.